Gənc TV-də ciddi veriliş başlayır. Nədir ki sevgi? Sən çox sevək. Mən çox sevsən? Nə insanın 5 barmağı var? 5 barmağı yoxdur. 5 Dünya ikinci evə gəlsəz bu peşəni yerinə seçərdiniz? Yox, mən seçməzdim. İstədiyim qızın yoxdur. Yox. Salavi dayut. Belə. Tamaşaçılar, üçüncü buraxılışımız ciddi verilişin artıq efirdədir və bura çox maraqlı günü gündən izləyicilərimiz çox alır və valideynlər deyirlər ki, bizim balalarımızı da çəkin. Fərəc, necəsən? Yasə. Yasə sən? Yaxşı, onda böyüyəndə kim olacaqsan? Şey. Nə? Polis? Niyə polis? Mamamla gəlib. Alin, böyüyəndə kim olacaqsan? Müəllimə. Aylin böyüyəndə müəllim olacaq. Dəyərli tamaşaçılar, növbəti qonağımız Nurlandır. Özün necəsən? Yaxşı. Hardan gəldin? Bakıdan. Bakıdan gəlsən? Hal-hazırda biz harada yerləşirik ki? Azərbaycanda. Bəli, biz Azərbaycanda yerləşirik. Nurlan isə Bakıdan gəldi Gənc TV-yə. Nurlan, böyüyəndə kim olacaqsan? Qatarçı. Niyə? Çünki mən qatar sürməyi xoşlayıram. Hardan gəlsən? Evdən. Ev hardadır? Zırbatanda. Harda? Zırbatanda? Niyə gülürsən bəs? Bilmirəm. Yaxşı, onda böyüyəndə kim olmaq istəyirsən? Həkim. Niyə həkim? Maşını niyə sürətli sürmək olmaz səncə? Nə bilirsin uşaq, pravası var? Yol bağlanıb ona görə. Nə bağlanıb? Yol bağlanıb, ona görə sürətli sürmək olmaz. Maşını bu buşuna döndərmə gedir, onda da bu buşuna gedir. Niyə insanlar göz açıq yata bilmir? Çünki gözlərini düşür. Nə düşür? İsıq. İsıq düşməsə yatmaq olmaz? Yox. Birdən ilıq düşdü. Birdən ilıq düşsə? İlıq düşsə yatmaq olar. İlıq düşsə yatmaq olar çalır. Doğfunda var idi, sən var idin. Harda? Dey doğfunda. Dostumda? Yox, doğfan. Doğşanda? Yox, açə... Var idi doğfan. Harda? De qışdan. Telefonda? Ha. Mən də deyirəm, nə deyirsə. Mən də oradaydım, hə. İnsanlar niyə görə gözü açıq yata bilmir? Yatmırlar. Sizdə kimsə gözü açıq yatır evdə? Yox, gözüm yumulur, yatırır. Sən də? Hə, mən də, mama da. Ama deyir ki, gözünü yatıb, mama deyirəm, yata bilmir, ama var deyir ki, gözünü yumulmaz, mən də yatıram. Deməli, sən də evdə gözünü yumulub yatırsan, hə? Məsəl üçün, məndə hərdən birdən olur ki, doğuşan kimi gözü açıq yatıram. Çünki elə yatamırlar. Fərəc, heyvanlar niyə danışa bilmir? Ağzı yoxdur. Niyə o boyda ağızlar var, ham edirlər adamı? Hamı. Onda gələcək şeyə, şəcikdəyik. Hara? Bir şəcikdəyik. Şəcikdəsiz? Hə. Orada heyvanlar var. Çocukdə yoxdur, bizcək. Ha. Heyvanlar bəs niyə danışa bilmir? Çünki onlar adam deyir. Adamlar görə danışa bilir? Bəli. Hələ heyvan var ki, danışa bilir? Xeyr. Bəs papuqay niyə danışa bilir? Danışanlar, o qup qup eləyir. Fərəc, bizim başımız niyə yumrudur? Ona görə, bəh. Niyə görə? Ona görə, sən masaladın, elədir. Bunu bir də heç yerdə demək yaxşı? Bizim başımız yumrudur. Niyə yumrudur? Bilmirəm. Niyə bilmirsən? Hansı tərəvəzə oxşuyur başımız? Top. Bizim başımız topa oxşuyur. Sonra?
Kaba. Kaba. Sonra. Sonra. Ağır. Bəli, hələ zonalar var ki, orada onların başı armuda oxşayır. Amma deyə bilməyəcəm hansı zonaya aiddir o. Kamança başlar da olur məsəl üçün. Orada. Üçüncü yumru olmasa. Oy. Dərs oxumaq vacibdir. Hı. Niyə? Çünki hərflər öyrənmək üçün. Sən hərflər bilirsən? Hansı hərflər bilirsən? A, R, M, nokta L, nokta S, D. Amma ən çox nokta L. Əslində başlayacağım, mən təzə hərif tapdım. Nokta L. Dərs oxumaq vacibdir. Hı. Niyə vacib? Ana verədi. Hansı ona görə? İtlər qoymur. Fərəci itlər dərs oxumağa qoymur. Nə deyirlər ki sənə? Deyirlər, gələk çarcıqə, sözcükdə yatıblar. Anı yoxdur ondan, atmışıq şeyə, ata. Dərs oxumaq vacibdir? Bəli. Niyə? Çünki onda adam savadlı olur. Sən savadlısan? Bəli. Dərs oxuyursan? Bəli. Axırıncı, neçən? Axırıncı, 5. Haçan idi o? Hələ məktəbi təzə gələn. Məktəbi təzə gələn, sən 5 almışdın. Hə, onun üçün atamı yıxıram əmsə. Biz yıxsın, amma mən onu yıxıram. Mən kiməm? Videocu. Mən videocu. Sən niyə hamısı bütün sualları yaxşı cavablayırsan? Çünki məktəbdə öyrənmişəm. Mən məktəbdə oxumamışam. Amma sənin sualların xoşuma gəldi. Onun üçün oxuyanda savadlı olur, hər şeyi də bilirlər. Onun üçün də mən sənə çox sağ ol deyirəm ki, sən bizim bugün qonağımız oldun. Çox sağ ol. Mən də sağ ol. Nə deyəcəkdim? Bura, bura. Sırqa? Sırqa boğazı asırlar. Siyo, getdik. Gəlin, gəlin, nastrenə yaxşıdır, maralı. Çaşım, ailindir, nəzirindir, sizin nəzirində ailindir, sizin gedirik. Kızlar, kızlar, al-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 al